Azərbaycanda ƏDV-ə geri qaytarılmasının tətbiq edildiyi vaxtdan bu il martın 1-inə rək portalda qeydiyyatdan keçmiş istehlakçılara ümumi olaraq 400,7 milyon manat geri qaytarılıb. Bu ilin yanvar-fevral ayları ərzində isə 24,7 milyon manattan çox ƏDV məbləği ödənilib. Əlavə dəyər verici gəlir daxiliyyəsinin işə düşməsindən 3 il yaxın vaxt keçib. 2022-ci ildə yeni nəsil NKL-dan vasitəsilə qeydə alınan dövrə 19.5 milyard manatla yaxın olub ki, bu da əvvəlkinin eyni dövrü ilə müqayisədə 27% çoxdur. 2023-cü ilin yanvar fəzalarına baxsaq, dövrə 3.1 milyard manat yaxındı çünki bu da ilin eyni dövrü ilə müqayisədə 19.7% çoxdur.